Ali məktəblərə ixtisas seçiminin ikinci mərhələsində 5751 vakant yer var. Daha çox boş yer ikinci ixtisas qrupundadır. Bəs ikinci mərhələdə kimlərin tələbədını qazanmaq şansı daha çoxdur? Suyujet izləyə biləcəyiniz. 1-ci qrupda Azərbaycan bölməsi üzrə 1309 yer olmaqla ümumi vakant yerlərin sayı 1762-dir. Bu qrupda Azərbaycan bölməsində 200 baldan yüksək nəticə göstərən və ali məktəbə qəbul ola bilməyən abiturientlərin sayı 29 nəfərdir. Dövlət İmtahan Mərkəzinin direktorlar şurasının sədri Məlikə Abbaslada bildirib ki, əlavə yerləşdirmə zamanı ixtisas seçimində iştirak etsələr, onların hamısı universitetə qəbul ola biləcək. 1-ci ixtisas qrupunda 150-dən çox bal toplayanların sayı isə 2013 nəfərdir. Bu qrupda ali məktəbə qəbul ola bilməyən minlərdən çox subbakalavr var. Rus bölməsində vakant yerlərin sayı daha çoxdur. 1-ci qrupda Rus bölməsində 775 plan yerlərindən 176-sı boş qalıb. Rus bölməsi üzrə 200 baldan yuxarı nəticə göstərib qəbul ola bilməyənlərin sayı cəmi 2 nəfərdir. 1-ci qrupda Rus bölməsində 150 baldan çox nəticə göstərənlərin sayı 123 nəfərdir. 2-ci qrupda ümummilikdə vakant yerlərin sayı 3048-dir. Bu qrupda Azərbaycan bölməsində boş qalan vakant yerlərin sayı 1727-dir. 2-ci ixtisas qrupunda 200 baldan yuxarı nəticə göstərən amma qəbul ola bilməyən abituriyent yoxdur. 150 baldan yuxarı nəticə göstərib qəbul ola bilməyən 46 nəfər var. Bu qrupda ali məktəbə qəbul ola bilməyən 1500 subvakalavr da var. 2-ci qrupda rus bölməsi üzrə boş qalan yerlərin sayı 299-dur. 3-cü ixtisas qrupunda isə vəziyyət həmişə olduğu kimi gərgin idi. Bu qrupda ümumilikdə vakant yerlərin sayı 296-dır. Azərbaycan bölməsində boş qalan cəmi 1 vakant yer var. Rus bölməsində 283, birgə müsabiqədə isə 12 yer boş qalıb. 3-cü qrupda 200 baldan yuxarı nəticə göstərib kənarda qalan abituriyentlərin sayı 2157 nəfərdir. 4-cü qrupda ümummilikdə boş qalan vakant yerlərinin sayı 555-dir. Amma bu yerlərin əksəriyyəti kənd təsərrüfatı sahəsi üzrədir. Vakant yerlərinin 400-ü Azərbaycan, 51-i rus bölməsi üzrə, 104 yer isə birgə müsabiqə üçün təqdim olunub. 4-cü qrupda Azərbaycan bölməsində 200 baldan yuxarı nəticə göstərib tələbə adını qazana bilməyənlərin sayı 52 nəfərdir. Onların da ali məktəbə qəbul olma şansı çox yüksəkdir. Rus bölməsində isə belə abituriyentlərin sayı 11 nəfərdir. Bu qrupda rus bölməsi üzrə təxminən 900 nəfər subbakalavr ali məktəbə qəbul ola bilməyib. Onlar da boş qalan yerlər üçün sənəd verə bilərlər. 5-ci qrupda 90 boş vakant yer var. Bu yerlərin hamısı xüsusi qabiliyyət tələb edən ixtisaslardır. Onun 46-sı Azərbaycan, 5-i rus bölməsi üzrə, 39-u birgə müsabiqə üçün təqdim edilib. Qabiliyyət imtahanları ləğv olunan bütün ixtisaslar üzrə yerlərin hamısı dolub. Ümumilikdə bütün qruplar üzrə 5751 vakant yer qalıb. Vakant ixtisaslar sabah açıqlanacaq. Kəram Ələskərov, Mahmudülöv Şənoğlu, ATV xəbər.